Milimlerle tarihte var. Hürmetli Başnazir, Hürmetli Başnazir, Samim olsa, gene Samim olat. Biz milimler. Deyəsən, mən belə baxıram, hələ də xalqımız başda deyildi, ki, nə baş verir bu dünyada. Mənim qardaşlarım, paylaşın. Mənim dədəm anam üçün deyil bu verişlər. Mənim şəxs işim deyil. BBC, bilirsiniz, İngiltərənin rəsmi dövlət kanalıdır. Bu kanaldan yayılan məlumatlar İngiltərənin və elə birbaşa həm də Amerikanın rəsmi mövqeyini ifadə edir. İndi mən bu verişin bir dəqiqə linkini də atacağam söhbət pəncərəsinə. Bütövlükdə baxarsınız, Qoşqar bitəyə çatdırıb indi 7 dəqiqəliyini sizin üçün təşkil edib burada tərcüməsini, qalanlarını isə bir sonra hazırlayıbsə təqdim edəcəyik. Facebookda olan dostlarımız da xahiş edirəm, mən də atıram ora. Siz onu mütləq paylaşın, təzə bu linkləri. Sonra hamı baxsın. Dostlar, BBC Hard Talk deməli adı ağır veriliş, ağır söhbət, talk söhbət deməli, Hard Talk. Ağır söhbət adı bir veriliş var. Bu verişin aparatçısı İngiltərənin və dünyanın məşhur tanınmış bir jurnalistidir. Əvvəla siz diqqətlə qulaq asın bu jurnalistin bir dövlətin baş nazirindən danışıq tərzinə, ifadələrinə, onu sözün kəsmələrinə, ona bildirdiyi iradlara diqqətlə qulaq asın. Bu günə qədər, sən oyanana qədər, bu hatırə ki, başlayana qədər dünya bu qaydada səni müdafiə eləməyib. Dünya Erməniyə bu qaydada yerin göstərməyə cəhd eləməyibdi. Biz bundan danışmaq əvəzinə, biz bundan istifadə edib torpaqlarımızı azad eləməyə əvəzinə, sizə nədən danışırıq dedikodlardan? Söyüş, təhqir, o belə dedi, bu belə dedi, elları belə tutdular, Abbasova tutulmuyor, belə dünəndən gecədən başlayıblar, adam qoyma, yalandan doldurublar şey, Facebook, YouTube'u. Belə şeylər nəsin diqqətinizi xalq olaraq əsas məsələdən yayındırırlar. Mən sizdən xahiş edirəm. Bu balaca sujeti, fragmenti mən yenidən sizə təqdim edəcəm. 7 dəqiqədir cəmsi. Burada görün söhbə nədən gedir. Demişəm, Qoşqa bu vaxt olan kimi onun bütün hamısını. Ümumiyyətlə, ingilis dilini bilən adamlar, hamınız bu verilişi, bu müsahibəni link atmışam. Həm Facebook'da dinləyənlərə, hamı salamlayıram, həm də YouTube'da bizi izləyənlərə. Qardaşlar, başıza dönün. Yazıqız gəlsin özünüzə, barlarınıza. Boş şeylərə vaxt itirməyin. Çox xahiş edirəm. Siz bu kanaldan, bizim kanaldan bizi dinləməklə, buradakı dediklərimiz söhbətləri dinləməklə, yaymaqla, mənə qazaq şəbəb eləmirsiniz. Öz namusunuzu qoruyursunuz. Məni yox, qətiyyən. Mən də sizin kimi eyni dərddəyəm. Mən də sizin kimi bu dəqiqə didərcinəm. Nəvələrimizin görə bilmirəm. Malım ölçüm qara burada. Vətən həsrəti üzür və s. və s. dövlətin, millətin əldən gedibdir. Sizinlə bir yerdəyəm mən də. Bunu paylaşın. Bəyənmə eləyin. YouTube da paylaşın. Özünüz də paylaşın. Görün, səni ümumiyyətlə sevən, hörmət edən adam var yoxsa yox. Bu dərd sənin dərdindir. İngilis görür, neyiniyir? İngilis dövlət, İngiltərə. Buradan da bir daha mən İngiltərə dövlətinə, indiki bu mövqeyinə görə təşəkkürümü bildirirəm. Minnətdarlığı bildirirəm xalqım adına, aləm adına, erməni işğalında olan o Qarabağ adına, torpaq adına. Görün indi dünya nə haydadır? Bizdə Azərbaycanda xalq nə haydadır? Bir şey verin hələ. Diqqətlə qulaqsın, xahiş edirəm. Mən nəyə görə dedim ki, Dağlıq Qarabağ, yəni Arçaq Ermənistandır? Hər şeydən əvvəl Dağlıq Qarabağ min illər boyu yerli ermənilər tərəfindən istifadə edilir. Burada yerli ermənilər yaşayır və bundan başqa Arçaq adının özünün min illərlə tarixi var. Hürmətli Başnazir, Səmim olsa, gənə Səmim olaq. Biz min illərə sökülən tarixi müzakirə etmirik. Xahiş edirəm, bugün ayarlığından danışaq. BMT'nin, xahiş edirəm, səbəb olun. BMT'nin
BMT'nin Tərkəsi Şurasının konkret olarak Dağlıq Qarabağ ərazisinde Ermənistanın işgal etdiyi ərazilərdən Dağlıq Qarabağdan qeyri-şəxsiz olarak hərbi qüvvələrini geri çəkməsini tələb edib və beynəlxalq qanunvericiliyə görə sizi orada işğalçı kimi tanıyır. Siz isə Dağlıq Qarabağ gedərək bir neçə dəfə oranın sizə aid olduğunu iddia etmişsiniz. Bu isə heç də sülhdən xəbər vermir, sülh tərəfdarı mövqeyinizi dəstəkləmir. BMT'nin Tərkəsli Şurasının dəfnaməsində Erməni Respublikasının adı keçmir. Orada Dağlıq Qarabağda yaşayan ermənilərin özlərini müdafiə hərbi qüvvələrinin adı çəkilir. Siz mənə təklif edirsiniz ki, indiki reallığa baxan. Reallıq isə bundan ibarətdir ki, bu konfliktin başlanğıcında 18-19% erməni olubdur həmin bölgədə yaşayan yerli əhalini. Və Azərbaycan həminki ərazini, bu ərazini ermənilərdən təmizləməyə çalışıb və konflikt oradan başlayıb. Hörmət başlanır, mənim sualım onunla bağlı deyil. Mənim sualım siz verdiyiniz sözlər, sülhlə bağlı verdiyiniz sözlərin tutulması, siz bu vəziyyəti necə yaxşılaşdıra bilərsiniz? Məsələn, siz Ermənistandan Dağlıq Qarabağ ərazisindən yol çəkməyə başlamışsınız və bu Azərbaycanın tanınmış ərazilərindən keçir və Brüsseldəki deputatlar bu plana baxaraq, bu layihəyə baxaraq bunu konkret olaraq beynəlxalq hüququn pozulması bütün ermənilərin qeyri-qanuni işğalçı mövqeyini sübut etdiyini göstərir. Siz bu yolu çəkməkdən vazgeçəcəksiniz, bu yolu çəkməkdən vazgeçəcəksiniz. O bizim seçimimiz deyil, o Dağlıq Qarabağ Respublikasının özünün verəcəyi qərardır. Onlar öz əhalisinin maraqlarına cavab verərək bunları edirlər. Biz yox. Və orada Dağlıq Qarabağ ərazisində indi insanlar yaşayır, adamlar yaşayır, əhali yaşayır və onların müəyyən tələblər, istəkləri var. Onların tədarükə ehtiyacları var, onların qida məhsullarına ehtiyacları var, onların hərəkət etməyə ehtiyacları var. Və Azərbaycan həmin ərazini blokadiya salmaq və izolyasiya etmək yolunu seçib. Hörmət baş nazir, mən bu söhbətə başlayarkən sizə bildirdim ki, siz xalqa böyük ümidlər vermişdiniz ki, Ermənistanda demokratiya baş verəcək, siz Ermənistana demokratiya gətirirsiniz. Amma baş verən hadisələrdən çox açıq aydın olur ki, heç də əvvəlki, sizdən əvvəlki prezidentdən fərqli birisi deyilsiniz və heç də verdiyiniz sözləri tutmadınız. Sizin verdiyiniz sözlər harada qaldı və masa üzərinə gətirmək istədiyiniz dəyişikliklər haradadır? Milli mövqədən, milliyyətçi mövqədən çıxış edirdiniz. Mən sizinlə bu məsələdə razı deyiləm. Mən heç də bu məsələdə dövlətimizi milliyyətçi mövqədən çıxış edən dövlət kimi, dövlət hakimiyyət kimi qeyd etməzdim, göstərməzdim. Və Dağlıq Qarabağ məsələsində konfliktlə bağlı biz elə bir mövqə tutmuşuq ki, Azərbaycanla bir orta razılığa gələk və biz bu konfliktin həll olunmasında mən başa düşürəm sizə demək istəyirsiniz, lakin icazə verin, mən bu debatda başqa tərəfdən yanaşaq. Siz çünki hakimiyyətə gəlməkdən öncə insan hüquqları müdafiəçisi, jurnalist və hətta bir müddət siyasi məhbus kimi həbsdə qalmışsınız və mənim bildiyim qədər siz insan hüquqları ilə bağlı qayğınız var. Və siz iddia edirsiniz ki, əvvəlki prezidentdən çox fərqli birisiniz, məsələlərə baxışınız fərqlidir. 80-lərin sonları və 90-ların əvvəlləri Ermənistanda bir çox insan hüquqları əleyhinə əməllər olmuş, bunların hamısı beynəlxalq monitoring, beynəlxalq təşkilatlar tərəfindən qeydə alınmış və müharibə dövründə ermənilərin xüsusi vəhşiliyi və qeyri-insanı rəftarı qeydə alınmışdır. Bununla bağlı siz indi Ermənistan prezidenti baş naziri kimi
üzr istemeye hazırsınız mı? Müharibə məsələsində, Dağlı Qarabağ məsələsində bizim sülhə söykənən, danışıqlar məsələsində təbii ki, kompromislər olacaq. Biz, başnazir, mən sizə konkret sual verirəm. Xahiş edirəm, suala konkret cavab verin. Konkret olaraq həqiqətlərin yanında duraraq, siz mənə indi deyin. Əgər siz hazırsınız mı ki, məsəl üçün, Avropa İnsan Hüquqları Komitəsinin erməni hərbçiləri tərəfindən baş vermiş müharibə cinayətlərinə görə üzr istəmə hazırsınız mı? İndi üzr istəyirsiniz mi? Bu Azərbaycanlar iddia mən başnazir, mən sizinlə danışıram, Azərbaycan haqqında danışmıram, Azərbaycanla danışmıram. Suala cavab verin. Mən sizə Sumqayıt hadisələrini xatırlatmaq istəyirəm. 80-ci illərin, 1980-ci illərin sonlarına doğru hadisələri xatırlatmaq istəyirəm. Azərbaycanlar Sumqayıtda Sumqayıtda yaşayan ermənilərə qarşı qəddarlıq nümayiş etdirmiş onları. Mən Bu hadisədir. Bu məsələ məsələdir. Başnazir, mən sizdən xahiş edirəm. Məsuliyyəti qəbul edərək, məsuliyyətli davranaraq, konkret olaraq üzr istəmə hazırsınız. Hə ya yox. Bunlar sübut edilməlidir. Bunlar sübut olunmalıdır. Ki, bu dediyiniz hadisələr, vəhşilikləri kimlər törədi? Bunlar... Mən iddia edirəm ki, Azərbaycan tərəfi də, Ermənistan tərəfi də hər ikisi də bu məsələlərdə əziyyət çəkmiş qurbanlardır. Mən belə başa düşdüm ki, biz sizdən cavab ala bilməyəcəyik. Dostlar, bu verilişə mütləq tam baxın. İndi biz 24 dəqiqə edəcəmsi. Ancaq qoşqlar sağ olsun, ancaq çatdırıb bu vacib olan hissəsini dedim, təzəli hazırlasın. Qalınların da üstə işləyəcəyik. Sadəcə olaraq istəyirəm ki, bugün sizlə çox ciddi söhbətdir. Çox ciddi hadisələr baş verir dünyada bizlə bağlı, regionumuzla bağlı. Öncə bir sual vermək istəyirəm sizə. Bugünə qədər 1994-cü ilin may ayındakı atəşkəs müqaviləsi imzalanıb. Düz 26-27 il keçir, düzdürmü? Bu son 27 ildə belə bir münasibət görmüşsünüz yoxsa yox İngiltərə tərəfindən, Amerika tərəfindən? Amerikanın da mövqeyi eyni dedim mən sizə. Onu bilərsiniz, dünya siyasəti Londonda qaynayır. Vaşinqton sadədə onun aynasıdır. İndiyə də olub belə bir şey yox. Sizcə niyə indi baş verir deyə bilərsinizmi? Niyə İngiltərə, Azərbaycanda xüsusi marağı olan İngiltərəni bipi bilirsiniz ki, İngiltərənin ən böyük firmalarından biridir və bu dövlətin büdcəsindən milyonlarla pul verir. Və mənim bugünlərdə aldığım yardımçı var, o yardımda təbii ki, bipinin Azərbaycanda götürdüyü qazancın da payı var, iştirakı var. Və mən yeri gəlmişdən buradan elan edirəm, bunu bilirəm ki, biz izləyirlər. İstər İngiltərənin xüsus orqanları, istər BP-nin nümayəndələri, istər başqa Azərbaycanda fəaliyyət göstərən firmalar və maraq olan dövlətlər. Hamı bilməlidir, yeni hakimiyyətin dövründə Azərbaycan dövləti günə qədər üzərinə götürdüyü Azərbaycan xalqının mənafiyinə zidd olmayan bütün öhdəliklərə sadiq qalacaq, onu olduğu kimi icra edəcək. Təkrar edirəm, bunu bütün dünya dövlətləri bilsin, xüsusilə də İngiltərə dövləti, BP-nin rəhbərliyi, eləcə də Azərbaycanda fəaliyyət göstərən bütün neft şirkətləri və başqa beynəlxalq təşkilatlar. Bilsinlər. Azərbaycanda yeni hakimiyyət mütləq formalaşacaq tezliyinlə. Bu hakimiyyət Azərbaycan xalqının maraqları, dövlətçinin maraqlarının ziddinə olmayan bütün öhdəliklərinə sadiq qalacaq. Buna əmin ola bilərsiniz. Əsas vətənlər,
Sizce niye indi bu şeyler baş verir? Evvela ekranda siz jurnalistle bir devletin baş nazirinin danışıq tərzinə fikir verin. Münasibətlərə fikir verin. Şəxsən özünə hörmət edilən istənilən dövlət başçısı jurnalistin onunla bu tonda, bu formada danışığına etiraz edib çıxıb gedərdi. Çünki mən dövlət başçısıyam, sən bir adi jurnalistsən. Sən nə haqqın var ki, mənimlə bu formada o bütün diplomatik, bütün hətta mən sizə bir şey deyim ki, jurnalistikada qəbul olunan bu davranışlardır, amma qarşındakı əgər sənin bir dövlət başçısıysa, bir rəsmi adamdırsa, burada bir diplomatik qaydalara da, etiketlərə də əməl olunmalıdır. Amma görürsünüz, heç bir qayda əməl olunmur və uşaq kimi qoy qabağına danlayır. Niyə? Çünki Paşinyan da bilir ki, qarşısında oturan adi jurnalist deyil, İngiltər dövlətidir. Bası boyun gözünü çıxadarlar. Əsas budur, məncədə xalqımız bilsin. İkincisi dostlar, bu bədən hərəkətləri deyilən bir elm var. Paşinyanın bədən hərəkətlərindən onun hansı vəziyyətdə olduğunu başa düşün. Və mən buradan həm də müraciət edirəm ermənilərə. Onlar ermənilər diqqətlə baxmalıdır ki, Paşinyan nə vəziyyətdədir? Paşinyan nə danışır? Və ona verilən sualların mənası nədir? Onun verdiyi cavablar nədən xəbər verir? Əslən vətənilər, indi mən bu müsahibənin bu hissəsini yenidən səsləndirəcəyəm və çalışacağam ki, sizlə bir yerdə şərh verək bu söhbətə. Diqqətən qulaq asın. Mən nəyə görə dedim ki, Dağlıq Qarabağ, yəni Arçaq Ermənistandır? Hər şeydən əvvəl... Bundan əvvəl əslən vətənilər, jurnalist buna sual verir ki, siz sülhdən danışırsınız, nə edirsiniz? Siz bu hadisələrdən qabaq dediniz ki, Qarabağ, Arçaq Ermənistanındır. Və bu sözlərinizlə göstərdiniz ki, siz sülh tərəfdarı deyilsiniz. Bu sözü buna deyir İngiltərənin jurnalisti. Yenə deyirəm, bu jurnalist sadəcə jurnalist deyil. Onu biləsiniz. Amma burada bir incəlik var. Nəyə görə Paşinyanın dediyi o sözdən güya bizim rəhbərli olan İlham Əliyev mafiyası, hakimiyyəti, beynəlxalq hüquqa görə, bax, bu jurnalistin dediyi kimi istifadə eləmədi. Əksinə, getdi yalandan Putinin yanında bir dənə nöqtə dedi, vergül dedi, xatırlısınız da. Paşinyan dedi ki, Qarabağ, Çast Armeni, İttoçka. Bu da dedi ki, not. Qarabağ is part of Azərbaycan, bir dənə vasfisat edin ızınaq. Xatırlısınız? Bu siyasət sözü deyil ki. Bu siyasət sözü deyil. Bu uşaq oyuncağı deyil, deyil mi? Qonşuda baş deyil ki, sən biləsən, mən deyim, sən dədəm belə-belə. Yox, olmaz belə. İlham Əliyev o vaxt indi jurnalistin dedin deməlidir ki, cənablar, bəs deyirsiniz bu Dağlıq Qarabağ Azərbaycan münaqişəsidir. Görürsün adam nə deyir? Adam beynəlxalq pozur, BMT-nin Azərbaycanla Qarabağla bağlı qəbul etdiyi qətnamələrin əleyhinə söz danışaraq edilir, düşmənçilik dərinləşdirir və sülh tərəfdarı olmadığını otağa qoyuruz əməli ilə. Yox, İlham Əliyev özü küsur uşağıdır deyə. Küsur uşağı kimi də yanaşırmış hadisələrə. Adamın ağlı yoxdur. Adam indi alibdir ki, sən demə bunun neçə illər təyin etdi xadişlər naziri və onun səfirləri vətən xaini damlısı. Bir baxın hələ. Görün biz nə gündəyi. Burada jurnalist sualı verir ki, sən xeyr ola bu sözü deməklə düşmə mövqə. Gör, cavabını eşitin, baxın. Dağlıq Qarabağ min illər boyu yerli ermənilər tərəfindən. Stop. Bir baxın, cavabı baxın. Paşinyan o sözü niyə deyib? Onu əsaslandırmaq üçün qadır ki, bu torpa min illər cüya bundan qabaq ermənilərin olub. Əslən vətənlər, diqqətlə quraqsın bu söhbətlərə. Bizə bu havası kimi lazımdır. Cavab verir Paşinyan. Deyək ki, bu torpaq min illərlə ermənilərin olub. Çünki onu görür, mən belə demişəm. Yəni, tarixi baxımdan demişəm. İstəyir, söz fırladır. Sizin xatırıza gəlir mən, hürmətli
Mahmud Ali Çöhreğanlı ile danışanda bir sual vermişti. Sualım belədir ki, hörmətli Mahmud Ali Bey, bugünkü dünya siyasetinde müəyyən problemlerin həlli zamanı tarixi ve tarixi hadiselere istinad ne derecede düzgündür? Xatırlıyorsunuz o sualı? Kardeşler, ben sual edebilmiyorum. Ben burada danıştığım her sözü min dəfə ölçürəm, bitirəm. Neyle, məqsədle deyirəm. Kime, hansı kuvvetlerine mesaj veririm, ondan sonra buradan danışıram ben. Keçen hafta 6. gün, hörmətli Mahmud Ali Çöhreğanlı ile söhbət edildiğinde bir sual vermiştim ki, indiki problemlerin həlli zamanı, bugün, siyasi problemlerin mübahisədən həlli zamanı, tarixə istinad nə dərəcə doğrudur? Xatırlayırsınız, orada ne demiştim özümdə? Eğer biz tarixə istinad eləsək, onda gerek Nadir Şah'ın keçdiyi her yer, bugün bize qaytarırlar, Hindistan da o cümleden. Çünkü Nadir Şah getdi, Hindistan'ın 340 illik xəzinəsini götürdü. Gelende de yolda ferman gönderdi ki, ben bütün kentleri, Azerbaycan kentlerini 3 illik vergiden azad edirəm. Niye? Çünkü o kadar sərbət getmişdi ki, Hindistan'ın 340 illik xəzinəsini. Şahs mənə xətay. İngilizce ne deyirdi? Deyirdi 15 hakimiyyatlı oldu, 15 dövləti fəth elədi. Neyini? Duruq deyik, o dövlətlerimiz bizimdir. Ermənilər, diqqətdən qulaq asın. Ermənilər, erməni xalqının xilasını istəyirsinizsə, bizə diqqətdən qulaq asın. Mən sizə buradan bir dost və qardaş məsləhəti verəcəyim. Diqqətdən izləyin buradan. Erməni ziyalıları, dırnaq arası, erməni siyasətçiləri, xüsusilə də erməniləri alet kimi, maşa kimi istifadə eləməkdə maraqlı olan xarici qüvvələr bu xalqın evini yıxıblar. Biz bugün istəyirik ki, sizdən bir yerdə ermənilər hətta kömək edək, ya sən vətənlər. Diqqətdən qulaq asın. Əgər biz tarixə istinad eləmiş olsaq, onda gerək bugünkü dünya xəritəsi cırıq-cırıq ola, çaparçı ola, bütün xalqla girə bir-birinə, Roma oradan dura, İtalya dura deyək ki, Hindistan'ın mən yarısını tutmuşdum o vaxt. Gəlib çıx burayı. Açılar. Pompey Avropanın əksəriyyətini işğal edib o vaxtı. Nə bilim Sezar gəlib çıxıb bura İngiltərəyə, Türkiyəyə. Görəndə o deyir ki, bu hamısı mənimdir. Ya Makedon İskəndər yuxudan dura, qəbirdən dura gəl deyir ki, yox, bunlar hamısı Yunan torpaqları, Yunan imperiyasıdır bunlar. Elədir mi? Ya Polşa. Polşanın özünün tarixində bir imperiyatoru. O diyor ki, bu Ukrayna'nın bir hissəsi, Rumuniya, nə bilim, Almanya'nın filan torpaqları, Fransa mənimkidir. Hitler, Almanyası, Afrika'dan belə gəlib çıxdı Moskvaya qədər. Deyir, mənimdir. Hələ mən dünəndən danışıram. Bu Paşinyan, görün, öz mövqeyinizə izah eləməyə çalışır ki, min illər bundan deyir qabaq, mən də o verilişdə hörmətli Çöhreğanlı ilə söhbət zamanı bu Paşinyana və buna inanan bəzi o bədbaxt ermənilərə başa salmağa çalışırdım ki, ay yoldaşlar, ay insanlar, tarixə istinad edib sən bu günləri dövlət qura bilməzsən. Əgər tarixə istinad eləmiş olsa, sən 1000 il deyirsən. Qardaş, səndən 10 il, 10 min il qabaq bu torpaqlarda başqaları olub. Və türklər səndən həm qabaq olub, həm də çox ərazilərdə olublar. Ona görə dünyanın yarısı türklərə verirlər. Biz ki bunu iddia eləmirik. Bu ağılsızlıq olardı. Bu, tamamilə axmaqlıq olar. 1991-ci ildə BMT-yə daxil olarkən Ermənistan və Azərbaycan hansı əraziyən daxil olubsa, o da qəbul olunmalıdır. Məhz bu baxımdan da mən çoxları indim, hərə mənə gücü yanaşır, mən İranın parçalanmasını qəti istəmirəm, əleyhinəyəm. İran dövləti BMT-də qeydə alınıbdır, indiki sərhədlər daxilində. Orada yaşayan Azərbaycandakı Güney Türkləri, bizim qardaşlarımız, İran daxilində öz müxtəlif hüquqlarını tələb edib alacaqlar, almalıdırlar. Və İran o hüquq ona verməlidir. Amma İran sərhədləri çərçivəsində. Hə, onu verməyəsənsə, orada hüquqlar pozulacaqsa, keçdəcə İranı dağıdacaqlar. Kim dağıdacaq? Orada yaşayan xalqlar. İranda yaşayan Güney Türkləri. Güney Azərbaycan Türkləri dağıdacaq oranı. Öz haqlarını almaq üçün.
Ona göre hakların hakkı verilmelidir, ama sen tarixe istan edib deyə bilməzsən ki, mənim babalarım 200 il bundan burada yaşayıblar. Buranı verməzsən mənə, belə şey yoxdur tarixdə. İndi baxın, bu Paşinyan jurnalistlər istəyir əsaslandıra ki, 1000 il bundan qabaq ermənilər burada yaşayıb deyə, mən elə demişəm. Reaksiya baxın. İfadə edilir, burada yerli ermənilər yaşayır və bundan başqa Arçaq adının özünün minillərlə tarixdə var. Hörmətli baş nazir, hörmətli baş nazir, səmim olsa, gəlin səmim olaq. Biz minillərə sökülən tarixi müzakirə etmirik. Hop, eşidin. Görün jurnalist neyini? Jurnalist baş nazir sözünü kəsir, saxlayır, ona çox belə qaba köbut formada özdə. Deyir, sən səmimi deyilsən. Deyir, gəlin səmimi olaq. Yalnızca səmimi deyilsən. Əslən vətənlə, bu BBC-yə bütün dünya baxır, ha. Bu söhbət var, ha. Ermənilər, diqqətən qulaq alsın. Görün, sizi kim idarə edir. Görün, sizə kim başlıq edir. Və sizi bu adam indi hara aparır. Bu pavri çıxışlarla, ay, nə bilim, Arçaq mənimdir, oğlum getirdi, xidmət elədi. Yeri gəlmişdən, əslən vətənlər. O vaxt xatırlayırsınızsə, ula demiş, yer biz Befirdamızını. Bizi inanan yoxdur ki, biz saqqalımız yoxdur, sözümüz keçmir də. Paşinyan durub deyəndə ki, oğlum mənim gedir əsgərliyə Qarabağı, görün bizimki Danabaşdan dedi, bu da dedi ki, mənim də oğlum gedir əsgərliyə. Xatırlayırsınız? Paşinyan dedi ki, mənim oğlum Qarabağda xidmət edir, göndərmişə bora. Bu yola salma mərasimi, anası ilə görüşdü azadlar. Üstündən biraz keçdi, İlham Əliyev dedi ki, mənim də oğlum gedir əsgərliyə. Hara gedir? Bakıda xüsusi bir, hətta yaltaqlıq nümunəsi olan bir gədə var, nədə oğlan? Mandat gəzdirən biri var, Nəsir adı nə idi? Nəsirov da. O deputatın adı nə idi? O deyir, səngərdə ermənilər biz məcbur eləmiş, əyləyələ gəzirlər. Elman Nəsirov, hə? Yəni, Nəsir Elmanovudur, bədvaxt oğlu adlar yadından çıxıbdır. O Elman görün nə deyirdi o vaxt? Deyirdi ki, bəs bizim prezident, bilirsiniz deyir, necə hərbistədə qulluq edir, qabaqçıl nəvli ad qoymuşlar, təbliğat aparırdılar. Paşinyan deyir ki, mənim oğlum Qarabağ da xidmət edir. Buna bizimkilərin siyasi cavabına baxın. Deyirdən fikir verinərəm. Soruşdu, jurnalist soruşdu, nətə yəni, qabaq sərbistədir, deyə, müharibə başlasa, müharibə olanda, o hissə qabaqda döyüşəcək, görün bizim prezident, bu gör binamız nə qədər alçıq adamlardır ki, bu adını nə bilin, alim qoyur, deputat qoyur, nə qoyur binamızlar, alçıqlığa baxın, nəsə, şərəfsiz deyə baxın, görün erməni nə səsinə parır, bizimkilər buna nə danışırlar, deyə, müharibə olanda, bunun oğlu gedəcək qabaqda, o güya, nə bilim, qabaqçı da hərbi istədi, orada döyüşəcək. Hərbi xidmət qurtardı, İlhamın oğlu evindədir, Paşinyan da oğlu evindədir, müharibə də başlamayıbdır. Qarabağ da erməndədir. Adı qulluq elədi ki, əsəl vətənlər, o Paşinyanın oğlunun Qarabağ xidmət etməsi ilə bağlı cavab necə olmalı idi? Siz necə fikirləşirsiniz? Cavab necə olmalı idi bizim tərəfdən? Elman Nəsiryan, Zülfüqar Mustafayev, bəli, Elman Nəsiryan. Elman, səbəd ona gəlir, bilirəm, Elman Nəsirov, da kişilə. Deyirəm, ya, yadıza düşsünlər, siz də biləsiniz, o alçaq kimdir. Amma mən istəyirəm, sizə bu sualıma cavab yazarsınız ki, Paşinyan deyirdi ki, mənim oğlum Qarabağda xidmət edir, onun Azərbaycan cavabı nə olmalı idi? İlham Əliyev kimi, mənim də oğlum yerəs gəliyə. Elman Nəsirov çıxı deməli idi ki, prezident baxın, görürsün necə iqid oğlunu göndəribdi şeyə. Cavab olmalıdır mı? Yox, hüzum olmalıdır, yox, İldəniz bəy. Təbii, hüzum həmiş olmalıdır. Söhbət siyasətdən gedir. Biz bu dəqiqə siyasəti konuşuruq, belə deyək. Siyasətdən danışırıq. Siyasi cavab necə olmalıydı? Yox, əzizim, orada bombalanmaq yenim. Onu həmişə bombalanmalıdır orada. Siyasi cavabı əsləm vətənlər, o vaxt mən vermişdim, deyəsən, sən yadızdan çıxıb. Bu jurnalist indiki danışır, o kadrı da, o faktı da, jurnalist gərək buna xatırladardı. İndi bu deyir ki,
Ona görə dedim ki, Qarabağ Ermənistanda nöqtə. Çünki min illər bundan qabaq burada ermənilər yaşayıb. Bunu belə deyir. O zaman mənə əslən vətənlə, baxın, efirlərə baxın. Sözləri mən elə belə havaya buraxmıram, ey. O vaxt mən dedim ki, mən deməkdir, üzr istəyirəm, təkəbbürə yazmayın. Mən heç kəsəm. Mən həmişə deyirəm, günahkar bir bəndəyəm, günahkar oğul sahibiyəm, bir ətdən, bir sümükdən ibarətəm mən. Sizlər mən min də savadlı və ağıllı insanlarsınız. O vaxt mən yetim dedim ki, bir baxın, adamlar deyirlər ki, bu gün nə qədər, bu münaqişə Qarabağ, Azərbaycan münaqişəsidir. Ermənistanın baş naziri rəsmi olaraq özü durur, soxur dünyanın gözlə ki, aya, mən oğlumu qapamışam, xidmət edir Qarabağda. Azərbaycan, sən durub deməlsən, ey dünya, bə deyidir ki, işğaltı deyil Ermənistan. Baş naziri özü deyir ki, mənim oğlum orada qulluq eləyir. Kimsatı nə demək istəyirəm, deyə bilirəm sözümü. Bunun siyasi cavabı buydu. Mən dedim efirdən, bir köpək oğlu reaksiya verdi ona. Bir adam tutdu ki, bu qurban nə deyir burada axı? Yox. Niyə? Çünki bu hakimiyyə sənki deyil. Başa düş bir dəfəli, bu hakimiyyə sənin deyil, qardaşım. Yox, sənki olsaydı, adamlar qanardılar. Bunun xaricə naziri satqın, səfiri satqın, binamus, anı versəmiz, bu dövlət idarə olunmur ki. Bu dövlət ağıllı adamlar tərəfindən idarə olunmur. Ona görə biz bugündəyik. Tək şeyin Paşinyanın o hərəkəti kifayət edirdi ki, dərhal Azərbaycan nota-notan dalında versin, ATƏT-in Minsk qrupasına dərhal müraciət eləsin, ya özünüzü buraxın alçaqlar, ya da buna qiymət verin. Tanımalısın dərhal. Adam özü tanıdı Paşinyan. Paşinyan çıxdı efirlərə, dedi ki, mənim oğlum Qarabağda xidmət edir. Yaxşı, Ermənistan bu münaqişənin iştirakçısı deyilsə, Ermənistan işğalçı deyilsə, Ermənistanın başına, bu adı adam deyil, baş nazirin oğlu. Nə qədər ölmü var idi şeydə Qarabağda? Hə, o ikinci başqa məsələdir ki, mən göndərərdim ona 10 dənə mübariz kimi oğlanı, gecə ilə onu götürərdim Qarabağdan, gətirərdim Bakıya, deyədim, xoş gəlmişsən oğlum. Dədəm Paşinyan İrəvandadır, sən nə ölmü var mənim torpağımda? Və onu diri-diri göstərərdim mən dünyə ki, acama, baxın, bu Paşinyan oğlu mən götürmüşəm. Haradan götürmüşəm? Öz torpağımdan, Qarabağda. Bu nə ölmü var Qarabağda? Və deyirsiniz, Ermənistan şey deyil, işğalçı deyil. Hə, o faktlar jurnalistdə yoxdur. O faktlarla jurnalist silahlanmayıb. Amma jurnalist çox gözəl bir fikirdir. O gün mənim Çöhrəqani dediyim, Çöhrəqani ilə müzakirə elədiyimiz mövzudan danışır. Deyir, saxla. Biz burada səndən tarixdən danışmırıq, səmim ol. Sənin babaların labda yaşasa da min il bundan qabaq. Bu sənə əsas vermir, durasan gedib işğal eləsən başqasının torpağını. Gəlin görə sura nə deyir? Xarş edirəm, bu günayarlığından danışaq. BMT-nin, xarş edirəm, səbəl olun. Eşdirsiniz, necə susturur baş naziri. Paşinyan başa düşür ki, özünü itirir, quş buraxır. Cavab verə bilmir. İstəyir, jurnalistdən isə bir manu olsun. Deyər, sakin deyək, sus, qulaq az. BMT-nin Təhlükəsizlik Şurasının konkret olaraq Dağlıq Qarabağ ərazisində Ermənistanın işğal etdiyi ərazilərdən Dağlıq Qarabağdan qeyri-şəxsiz olaraq hərbi qüvvələrini geri çəkməsini tələb edib və beynəlxalq qanunvericiliyə görə sizi orada işğalçı kimi tanıyır. Siz isə Dağlıq Qarabağ gedərək bir neçə dəfə oranın sizə aid olduğunu iddia etmişsiniz. Bu isə heç də sülhdən xəbər vermir, sülh tərəfdarı mövqeyinizi dəstəkləmir. Eşli dostlar, jurnalist deyir ki, BMT-nin qərarları var. Siz işğalçı kimi tanınmışsınız, çıxmalısınız. Siz də gedirsiniz orada, deyirsiniz, bura Ermənistanındır. Bunu deyir İngiltərənin jurnalisti. Bunu deyir BBC-nin əməkdaşı. Dostlar, bir daha təkrar edirəm, bilin, bu BBC-də məhz bu jurnalistin ağzından çıxan hər bir söz İngiltərə dövlətinin rəsmi mövqeyidir. Eləcə də Amerikanın mövqeyidir bu. Eşidirsiniz mənə, ermənilər, diqqətlə qulaq asın. Sizi bugünə qədər allada-allada gətiriblər. Bundan sonra siz böyük faciə gözləyir. Əgər vaxtında almasaz, özünüzü adam kimi aparmasaz, yenə də loturuq eləsəz, belə başdan xarab Paşinyanlara inanıb, bunların dalınıza geçsəz,
Hala indi başka şeyler de mesela bugün təqdim edeceğim. Daha güzel ermənilerin öz diliyle. Ermənilerin ağırlı adamları var, onu bilirsiniz. Ermənilerin hakikaten de öz halkını sevən ziyalıları olub. Bugün de var, tarihte de var. Ben bugünleri, şimdi bu birinci hissedən sonra başlayacağım. İkinci o ermənilerin öz diliyle ermənilere bugün lazım mesajları göndereceğim. Ama bakın, sual belədir. Neye göre BBC'nin jurnalisti bu sualı verir Paşinyan'a? Ama bugün de Azerbaycan'ı idare eden güya onun Xadişler Naziri, onun ne bileyim baş naziri, onun prezidenti. Ahtita demeyibdi ki, hadi ya ne bir dakika. Avropa ne demir ki? BMT'nin bu şeyleri var. Kararları var. Siz bende niye bu öhdəli alırsınız ki? Mən bunu ancak dinç yolla qaytarma öhdəlini götürürüm üzerime. 2000-ci ildə. Partiyalar, İsa Qəmbər. AXP, ADP, hamısı o Fəzail ağa malı, bir baxın, hamısı qol çəkiblər. Burada İngiliz jurnalisti deyir ki, BMT'nin belə qətnamələri var. Sən ne belə deyirsən? Bizimkilər bugün de atıda demirlər ki, adıyan görürüm hala, BMT'nin belə qətnamələri var, siz de burada mənim başımı qatırsınız. Siz işğalçıya çıx deməyə əvəzinə, bu jurnalist kimi, İngiltərə kimi. Dostlar, böyle gitmeyiz. Biz gerek sabahlanak, sadece sabahlanak. BMT'nin Tərkiyyatlı Şurasının dəfnaməsində Erməni Respublikası adı keçmir. Orada Dağlıq Qarabağda yaşayan ermənilərin özlərini müdafiə hərbi qüvvələrinin adı çəkilir. Siz mənə təklif edirsiniz ki, indiki reallığa baxaq. Reallıq isə bundan ibarətdir ki, bu konfliktin başlanğıcında burada gördünüz de Paşinyan gönlüne kadar hayasızlık edilir, yalan danışır. Gidin o 4 katta mənim 4'ünü kaldırın. Evvela bilirsiniz ki, Paşinyan'a bugün bu sözler deyilmeye esas veren Heydar Əliyev olur. Münaqişanın adını koyandı Ermənistan Dağlıq Qarabağ Azərbaycan belə duracaqdı. Münaqişanın adını bu formada koyulması da rəsmi beynəlxalq sənədlərə sarılması da Heydar Əliyevin xəyanətidir, düşmənçiliyidir. Kuşa çıkmadım, biz de onu, ne Qarabağ? Azərbaycan Qarabağ münaqişəsindədir. Əsən vətənlər. İspanyada Katalonlar istədilər, müstəqillik əldə edirlər. Xatırlayırsınız? Siz bir yerdə oxudunuz ki, Avropa mətbuatında İspanya ilə Katalon münaqişəsi. İspanya da bu mənim daxili işimdir. Qoşunu yeritdi ora polisi. Heyvan kimi çırpdılar, o Katalon var idi. Müstəqillik bayrağı qaldırın. Çıxdı yoxa çıxdı qaçdı getdi. Dövlət bilənsə olmalı da. Kardeş, ben sana hüququ vermişim, bir şey ama bilmelidir, Dağlıq Qarabağın vətən olması için benim babalarım kan döküb. Dağlıq Qarabağın Azərbaycan ərazisində olması için 500 il, 1000 il, 5000 il bundan qabaq, hala ben çok demirəm, 300-400 il bundan qabaq, benim babalarım şehit verib, onda bir ermen dığasının ayağı Qafqaza dəyməmişdi, bu da ermen iyi yoxuydu. Ay millet, ay kardeşler, Qafqaza ermeniler gelip 19. əsrin əvvəllərində uruslar, ay ermeniler, sizi köçürüblər buraya. İndi mən sizə öz alimlerinizin yazdığını size göstereceğim bugün, narahat olmayın. Mənim babalarımın qan töküb, şəhid olub, vətən elədiklərini bu torpağı, sən kimsən ki verirsən, durasan desin, yox, mən bunu götürüb gedim Ermənistana birləşəm. Ay İravan özü mənimki olub, ey kişi. Ama ben bugün görürsünüz, tarixe deyirəm ki, artık o kalıb tarixdə. Ama belə gedəcəksə bu hadiseler, ermənilər bunu bilməlidir. Dostun Allaha, vəziyyət elə dəyişə bilər ki, İravan deyilən yer bir dəqiqə yaddan çıxar. Qafqazda ermənin toxumu qalmaz. Qafqazda yalnız muzeylərdə 100-200 ildən sonra gələcək nəsillər muzeydə görərlər ki, belə bir antropoloji şey olubdu, nümunə olubdu Qafqazda, erməni oxşayan. Özü yaxşı aparın, kişilər. Belə dəlillərə inanmayın siz. BMT'nin də sənətlərində Paşinyan yalan deyir. Bu münaqişənin adı məhz Ermənistan keçir. Ermənistan Dağlıq Qarabağ, başa düşmədim. Dağlıq, şey, BMT'nin qətlənməsindən yazılıb bəyəm ki, Dağlıq Qarabağ ermənilər çıxsın Azərbaycandan. Gişdib danışır.
O kadar adam özünü itirdi ki. Da jurnalist gördü ki bu adam ağlayanlarla danışır, çok da hoşuna gitmir. 18-19% ermeni olubdu həmin bölgədə yaşayan yerli əhali. Və Azərbaycan həminki ərazini, bu ərazini ermənilərdən təmizləməyə çalışıb və konflikt oradan başlayıb. Hörmət başlanır, mənim sualım onunla bağlı deyil. Mənim sualım siz... Fikir verdiniz, Paşinyan istəyir ki, dezinformasiyaya, güya biz Dağlıq Qarabağda yaşayan ermənilər oradan təmizləmək istəmişik. Ona görə bu konflikt başlayıb. Belə bir fakt olmayıb. Hamı bunu bilir, bütün dünya bilir. Sadəcə olaraq buna deyirlər erməni həyasızlığı. Bunu jurnalist da bilir deyə saxla kişi, saxla. Çobut formada. Və görün nə deyir? Verdiyiniz sözlər, sülhlə bağlı verdiyiniz sözlərin tutulması, siz bu vəziyyəti necə yaxşılaşdıra bilərsiniz? Məsələn, siz Ermənistandan Dağlıq Qarabağ arasında yol çəkməyə başlamışsınız. Və bu, Azərbaycanın tanınmış ərazilərindən keçir. Və Brüsseldəki deputatlar bu plana baxaraq, bu layihəyə baxaraq, bunu konkret olaraq beynəlxalq hüquq... Qardaş, durub baxmışsınız, mənim üzümə baxmayın. Bu verişi paylaşın. Bu mənim dədəm üçün deyil, sizin üçündür. Bu vətən üçündür. Verişi paylaşın, bəyənməyin YouTube-da paylaşın, abunə olmaq istəyənlər, istəyirsiniz də bizim söhbətlərə qulaq asasınız, abunə olun, yaddan çıxartmayın ki, verişə vaxtında qulaq asasınız. Amma bu verilişi paylamaq, yaymaq hər birinizin borcunuzdur, vəzifənizdir. Bu mənə görə deyil bu. Bunu hər bir Azərbaycanı bilməlidir ki, nə baş verir dünyada? Qarabağın arabağı biz nəyə eləmək, nəyə hazırlaşmalıyıq? Əgər biz hücum edəsək, beynəlxalq qüvvələrin mövqeyini zor azaqdır. Bunu bilmək lazım. Nə baxırsın? Yadından çıxı elə, paylaşı xaric edirəm. Bunun pozulması bütün ermənilərin qeyri-qanuni işğalçı mövqeyini sübut etdiyini göstərir. Siz bu yolu çəkilməkdən vazgeçəcəksiniz. İşdirsiniz, jurnalist, ingilis jurnalist deyir ki, siz bu məsələni sülhlə necə həll edə bilərsiniz ki, yol çəkirsiniz və çəkdiyiniz yol da erməni torpağı deyil, Azərbaycan torpağıdır. Kəlbəcədən, Laçından sən yol çəkirsən. Bu rayonlar hamısı Azərbaycanındır. Bu özü bir daha göstərir ki, sən işğalçısan, görün bu Paşinyan nə cavab verir. Çəkməkdən vazgeçəcəksiniz mi? O bizim seçimimiz deyil, O, Dağlıq Qarabağ Respublikasının özünün verəcəyi qərardır. Onlar öz əhalisinin maraqlarına cavab verərək bunları edirlər. Bir şey verirsiniz siz. Həyatsızlığa baxın, ay ermənilər. Bu ağızsız gədiyə siz çox inanmayın, bu sizi uturma aparır, özüm ölüm, vicdan haqqı. Ay ax verirlər, ey, sizi pis yer aparır, bu gədər. İnanmayın bu Paşinyana. Lan deyir ki, o bizdə deyildir, Dağlıq Qarabağ ermənilər seçimidir. Başa düşmədim, Dağlıq Qarabağ ermənilər doğrudan da güya o dedilər kimi xilas olmaq istəyirlərsə, yol çərçində Gürcistana, yol da İrana, yol çərçində Bakıya, Gəncəyə. Ermənilər niyə yol çəkirlər ki? Biz yox. Və orada Dağlıq Qarabağ ərazisində indi insanlar yaşayır, adamlar yaşayır, əhali yaşayır. Və onların müəyyən tələblər, istəkləri var. Onların... Tədarik ehtiyacları var, onların qida məhsulları ehtiyacları var, onların hərəkət etməyə ehtiyacları var. Və Azərbaycan həmin ərazini blokadiya salma və izolyasiya etmək yolunu seçib. Hörmət Başnazir, mən bu söhbətə başlayarkən sizə bildirdim ki, siz xalqı böyük, Böyük ümidlər vermişdiniz ki, Ermənistanda demokratiya baş verəcək, siz Ermənistana demokratiya gətirirsiniz. Amma baş verən hadisələrdən çox açıq aydın olur ki, heç də əvvəlki, sizdən əvvəlki prezidentdən fərqli birisi deyilsiniz və heç də verdiyiniz sözlər tutmadınız. Sizin verdiyiniz sözlər harada qaldı və masa üzərində gətirmək istədiyiniz dəyişikliklər haradadır? Milli mövqədən, milliyyətçi mövqədən çıxış edirdiniz. Mən sizinlə bu məsələdə razı deyiləm. Mən heç də bu məsələdə dövlətimizi milliyyətçi mövqədən çıxış edən dövlət kimi, hakimiyyət kimi qeyd etməzdim, göstərməzdim.
for Nagorno-Karabakh conflict solution. Ve Dağlıq Qarabağ məsələsində konfliktlə bağlı biz elə bir mövqe tutmuşuq ki, Azərbaycanla bir ortaq razılığa gələk. Və biz bu konfliktin həll olunmasında... Mənim bağışlayım, sözü yeri cəhb deməliyəmi deyə, o dəbə başını soxur pambığa, elə bir onu görən yoxdur. Bu Paşinlər qamrı elə deyəsən, hayır mənlər. Görünə bu nə qədər avam adamdır bu adam. Bu gələndən sonra hakimiyyətə... Neler demedi ki? Başladı Azərbaycan xalqını ələ salmağa, dolamağa, sataşmağa, al satmağa, əsəblərini oynamağa. Ki biz qonşumuzdan dünyanın ən qorxaq xalqı Azərbaycanlılardır. Kişilə gəlsinə alsınlar. Qanla almışıq. Adam özü deyib, başına dilindən deyib ki, qanla almışıq, gəlib alsınlar. Bizim heyvəri eşşək durub onun sözünü aparıb Avropada qoymadı ortalığa gəyə. Oğlu gəlib orada xidmət edir. Özü deyir ki, torpaq Qarabağındır. Və özü deyir ki, müharibə ilə almışıq, müharibə ilə alsınlar. Bu şeylər hamısını qoymaq lazım idi ATƏT-in Minsk qrupunun müzakirəsinə. Məktubla göndərmək onlara və bu da hüzum eləmək lazım idi. Adamla. Ta Yerevana qədərlər soxmaqla deyişiklərin ki, alçaq, gedin otun yerinizdə. Bunu eləmək əvəzinə. Bizimki, gəh deyir, Azərbaycanda dövlət yerişi var. Gəh Paşinyan deyir ki, dəhşətdir valla. Paşinyan deyir ki, Qarabağ Ermənistanlıdır. İlham Əliyev deyir ki, Cəbhə hakimiyyəti xaindir. Paşinyan deyir ki, mənim oğlum Qarabağda xidmət edir. İlham Əliyev deyir ki, Əfəz Elçibəy satqındır. Paşinyan deyir ki, kişiliniz və gəl buranı alın silahla, döyüşlə. İlham Əliyev deyir ki, Cəhbəsizlər dövlət çevik eləmək istəyir. Başa düşürsünüz? Paşinyan deyir ki, biz xoşbaxtdır ki, qonşumuzda belə bir qorxaq xalq yaşayır. İləm Əliyev deyir ki, müxalifət erməndən pistir. Əlaqəni tutduz? Qardaşlar, əlaqəni tutduz siz? Paşinyan dediklərindən, İləm Əliyevin dediklərin. Paşinyan deyir ki, MDB ölkələrinin zirvə toplantısında Qarabağ müstəqil olmalıdır, Qarabağ Ermənistanındır. İnsan hüquqları belə elə danışır, söz verilir İlham Əliyevə. İlham Əliyev nədən danışır? Xalq cəhbəsi hakimiyyətə satqın idi, xain idilər, alçaq idilər, bandit doğru. Xatırlısınız? Kişilər, bu qaydada sizcə biz Azərbaycanı qoruya bilərik, torpaqlarımızı azad edə bilərik, xalqımızın dərdini dünya ictimaiyyətindən çatdıra bilərik, BMT-də Avropa Şurasında haqq olduğumuzu sübut edə bilərik. Ermənistanın xarici işlər naziri, səfirlikləri hansı ölkə gedirlər? Qarabağdan danışırlar. Bizimkilər hara gedirlər? Alverdən danışırlar. Gürcüstan danışırlar. Erməni nümayəndəsi çıxır BMT-də Qarabağdan danışır. Bizimki çıxıb viruslar danışır. Ya, virus dediğim bir adıma düşdü. Uşaqlar bir video yayıblar. Bir tələbə Azərbaycanlı qızı güya sual verir. Of, bu dünya səhiyyə təşkilatı nümayəndəsinə ki, virus xəstəsi olan adamla virus yoluxa bilərmi, keçə bilərmi başqalarını? Dostlar, inanın mənə, bu şeylər təsadüfi deyil, vicdanım haqqı. Bu təsadüfsə deyil. Bunu o qızın əlinə yazıb veriblər ki, sən get bu suara ver. Niyə? Təsəvvür edin ki, dünya bütün baxırlar o verilişə. Bu haşə çıxım, belə dincəlim də, bu eyni mövzuda çox danışanda yorulursunuz, bir görürəm. Bir paylaşım yaddan çıxır, bayama yaddan çıxır. Diqqətiz yayılır, yayınır. Deməli, tələbədir, güya bu universitetdə oxuyur, sual verir ki, bu virus xəstədən başqa adamlara keçə bilər, yoxsa yox? Elə bir ki, mən sizə sual verirəm ki, günəş çıxanda hava qızır, yoxsa yox? Siz baxanda mənə görürsünüz, yoxsa yox?
Buna bütün dünya halkları bakırlar. İndi ben bir İngilizsem, bakıram ki bir kadın çıkıp mikrofona cevap çıkıp sual vermeye ona imkan yaradıblar. Adam ne sual verir? Ben bu halkın seviyesine ne deyim? Bu kızın mensup olduğu millet kimdi, nedir? Meşiden çıkıp, dağdan yenip, mağaradan təzə çıkıp, bu suarı buna verdirən namussuz kimdi? Kızı deyirlər ki, o kız özü tibin üstünde oxuyur. Məsələ budur dostlar. Bunu elə belə geri gəlmişkən dedim. Mən başa düşürəm siz nə demək istəyirsiniz. Lakin cəzə verin. Mən bu debatda başqa tərəfdən yanaşam. Siz çünki hakimdə gəlməkdən öncə insan hüquqları müdafiəçisi, jurnalist və hərəkətlərinə baxın, bədən hərəkətlərinə. Artıq narahatdır. Başa düşür ki, ilişibdir. Cavab verə bilmir. Bir baxın onun davranışlarına. Bir müddət siyasi məhbus kimi həbsdə qalmışsınız və mənim bildiyim qədər siz insan hüquqları ilə bağlı qayğınız var. Və siz iddia edirsiniz ki, əvvəlki prezidentdən çox fərqli birisiniz, məsələlərə baxışınız fərqlidir. 80-lərin sonları və 90-ların əvvəlləri Ermənistanda bir çox insan hüquqları əleyhinə əməllər olmuş, bunların hamısı beynəlxalq monitoring, beynəlxalq təşkilatlar tərəfindən qeydə alınmış və müharibə dövründə ermənilərin xüsusi vəhşiliyi və qeyri-insanı rəftarı qeydə alınmışdır. Bununla bağlı siz indi Ermənistan prezidenti başnaziri kimi üzr istəməyə hazırsınızmı? Müharibə məsələsində, Dağlı Qarabağ məsələsində bizim sülhə söykənən danışıqlar məsələsində təbii ki, kompromislər olacaq. Biz, başnazir, mən sizə konkret sual verirəm. Xahiş edirəm, suala konkret cavab verin. Eşdirsiniz, dostlar. Siz başa düşürsünüz, nə baş verir? Paşinyan öz aləmində diplomatik bir xod eləmək istəyir, geniş edir. Buna sual verir ki, jurnalist. Siz müharibə vaxtı müharibə cinayəti törətmisiniz. Xocalıda, Qarakətdə, bütün Qarabağ zonasında. Buna görə siz cavab verməlisiniz. Adam başlayıb ki, biz sülh yollarını axtarırıq, axtarmağa hazırıq. Tabii ki, dəfələrlə deyib ki, sülhlə də müharibə eləməliyik və zəlam. Gəlin Qarabağa alın. Kişisiz, qeyriyyətiniz var, bizə deyir Azərbaycanlılara. Deyir ki, ay turistlə, kiriniz var, gəlin alın, döyüşlə, mən qanla almışam, bu deyib ya, bu Paşinyan. Jurnalist görür ki, bu həyaslıq edir. Görün, jurnalist neyiniz? Konkret olaraq həqiqətlərin yanında duraraq, siz mənə indi deyin, əgər siz hazırsınızmı ki, məsəl üçün, Avropa İnsan Hüquqları Komitəsinin Erməni hərbçiləri tərəfindən baş vermiş. Eşidirsiniz? Çox da özür istəyirəm. Jurnalist deyək ki, burcudmayək. Mənə bir başa cavab ver görüm. Həyə yox. Görün, Paşinyan neyirik? Müharibə cinayətlərinə görə üzr istəmək hazırsınızmı? İndi üzr istəyirsinizmi? Bu Azərbaycanlılar iddia edir. Mən başnazir, mən sizinlə danışam. Dostlar, ilk növbədə siz hələ Paşinyan nə deməyənə fikir verməyin, ha, burada. Siz formaya baxın, münasibətlərə baxın. Jurnalist başnazir deyir ki, hey, mən səndən danışıram, hey. Boş nağıl danışma. Fikir verinmir. Azərbaycan haqqında danışmıram, Azərbaycanla danışmıram. Suala cavab verin. Mən sizə Sumqayıt hadisələrini xatırlatmaq istəyirəm. 1980-ci illərin sonlarına doğru hadisələri xatırlatmaq istəyirəm. Azərbaycanlar... Demək, burada jurnalist çox gözəl bir gediş edir. Əvvəl tamaşaçılara görsədir ki, özünün o sözdən ki, mən səndən danışıram. Mən səndən danışıram, Azərbaycandan yox. Yəni, tamaşaçı deyir ki, baxın, ha, bu adam sualdan qaçır, yayınır. Sonra da görür, bu həyaslıq edir. Onun həyaslığın görsədir tamaşaçı ki, qoy, davam eləsin. Görür, bu nə danışır? Bax, Sumqayıtdan danışır. Sumqayıtda Sumqayıtda yaşayan ermənilərə qarşı xüsusi qəddarlıq nümayiş etdirmiş. Onları
Bu hadise, bu hadise hadisedir. Bu mesele meseledir. Başa düştü dedi. Jurnalist çok sabahlı adamdı. Paşina diyeceğim Paşina. Sumqayıtta baş veren hadise hadisedir. Bir adı hadisedir. Bir hadise töreni burada. O muharebe değil. Ben senden soracağım muharebe cinayetlerinden. Xocalıda törettiğin genositden. Başının dərisini soyduğun körpələrdən, qarnın yardığın hamilə qadınlardan, qulağın başını kəsdiyin qocalardan, mən bundan soruşuram. Sumqayıt adi hadisədir. Paşinən dirəşir. Başnazır, mən sizdən xahiş edirəm. Məsuliyyəti qəbul edərək, məsuliyyəti davranaraq, konkret olaraq üzr istəməyə hazırsınız. Hə ya yox. Bunlar sübut edilməlidir, bunlar sübut olunmalıdır ki, bu dediyiniz hadisələr, bu dediyiniz hadisələr, vəkilləri kimlər törədir? Oba. Dostlar, bak, ben esas mesele işte buraya kadar gelmek istedim ki, sizin dikkatinizi bir şeye yöneldim. Paşinyan ne deyir? Deyir, bura subut olunmalıdır. Bura subut olunmalıdır. Yani bu müharibə cinayetleri. Mən neçə vaxtı buradan məliyirəm ki, bu ekrandan. Ey Azərbaycanlılar, Qarabağda baş veren hadiseler. 87-ci dərə 48 əlləri mən demirəm. Artık o tarixdir, qalıb tarixdə. Vaxtı keçib. Ama o 87-ci il hala tarix devam edir. Oradan gelen Azerbaycanlılar, İravan Türklerin başına getirilen müsibetler, sənətləşib təqdim oldu mu beynəlxalq təşkilatlara? Yox. Orada İravan Türklerinin kalan əmlaklarının dağıdırılması, yandırılması, müsadir olunması, sənətləşdirilib bir-bir aile üzrə, aileler üzrə, adamlar üzrə verilib mi beynəlxalq təşkilatlara? Məsələn, BMT İnsan Hüquqları Komissarlığına. Avrupa Şurasına. Bəli, Avrupa Şurası orada daxil olandan sonraki münasibətlərə baxır. Amma bu siyasi məsələdir. Bunu sən təqdim eləməlisən beynəlxalq təşkilatlara. Və ya Xocalı hadisəsi. Yadına gəlir, Heydər Əliyev nə dedi? 20 yanvarla bağlı danışanda dedi ki, bunu Ayaz Mütəllibov eləyib. Xocalı ilə bağlı danışanda Ayaz Mütəllibov özü tərəfdarları ya Heydər Əliyev iləm eləyib, deyib bunu Azərbaycan xalq səhvəsi eləyib. Baxın, Paşinyan da bunlardan istifadə edir, bu debilin, bu binamız İlham Əliyevin ağzından sansörden istifadə edir. Deyiriz zaman prezident özü demir ki, o cəhbəsi edir, özel edir de onu. Ama bu daha bu məsələ. Paşinyan deyir ki, subut eləsin bu şeyleri. Dostlar, bizim dövlətimiz düşmən əlindədir. Bunlar... And Azerbaycan are victims. And we can prove that. Mən iddia edirəm ki, Azərbaycan tərəfi də, Ermənistan tərəfi də hər ikisi də bu məsələlərdə əziyyət çəkmiş qurbanlardır. Mən belə başa düşdüm. Burada Paşinyan bir söz buraxır. Onu indi bunu Allah mı danışdır dedirdi. Nə desə deyə bilmərəm. Nə deyir? Ermənilər, çox xahiş edirəm, diqqətlə qulaq asın, bir də görə burası tapa bilsəm. Bir de bakın. Ermənistan tərəfi də hər ikisi də bu məsələlərdə əziyyət çəkmiş qurbanlardır. İşdir. Qurbanlardır. Mən belə başa düşdüm ki, biz sizdən cavab ala bilməyəcəyik. İndi buradan mən, dostlar, Paşinyanın ən axırda dediyi o söz ki var, bu müharibədə Azərbaycan da, Ermənistan da qurbanlardır. Mən burada sualı verim ermənilərə. Bizdə, mən bilirəm ki, bizi izləyən ermənilər də var. Paşinyan nə demək istəyir? Necə ola bilər ki, iki tərəf müharibə eləyir, ikisi də qurbandır. Bu necə ola bilər? Nəyin kimin qurbanı bunlar? Azərbaycanca bilən, türkcə gözəl danışan ermənilər, Paşinyanın bu dediğinde mən istedim bir kıymet verirseniz, elbette de bizim tamaşaçılarımız, Azerbaycanlılar, xarş edirəm. Paşinyan ne demek istedir? Ki, her iki taraf qurbandır. Muharibə ilə, deyək ki, SSR ilə, faşist Almanyası muharibə elədi. Her ikisində qurban ola bilər ki. Qurban bilirsiniz nədir? Qurban ona deyirlər ki, kimsə savaşır, mən də yolda düz getdiyim yerdə, mənim başıma daş dəyir. Mən oram olan mübahisəsinin qurbanı. Və yaxud da kimsə məni sənlə döyüşdürüb zorla.
Hər ikimizi qurban edir. Biz onun qurbanlarıyız. Biz onun əlində məhfun. Kimdir o? Nədir? Paşinyan nə işarə verir? Hardan danışır? Telman Qurbanov, deməli Rusun qurbanları, dilinə qurban. Telman Qurbanov, gördünüz? İlqar Quliyev, Namiq Abuşov, hamısı Rusun qurbanlarıdır. Rusun qurbanlarıdır. Ermənilər, bu Paşinyan nə qədər gicdə olsa, baxmayın, nə hədər ağlı sözlə deyir. Amma ermənilərə açıq deyə bilmir ki, ay ermənilər, ay mən də sizin kimi düşdün, əmi, mən də qalmışam Rusun əlində vara. Gən əlində verə kömək, xilas olaq. Elə bilmir, deyə bilmir. Ermənilər, siz Paşinyana kömək eləməlisiniz. Mən də sizə kömək eləməyə hazıram, ermənilər. Bax, mən Məmməd o qurban zarar oluruz, xalqımla bir yerdə sizi xilas eləməyə hazırıq. Birazdan artgez olacaq, ha, siz də deyirik bunu. Bu sözümü də tərcümə edin. Erməni xalqına çatdırın. Mən Məmməd Qurban Cəlaloğlu öz xalqımla bir yerdə erməniləri xilas eləməyə hazırıq. Paşinyan dediyi kimi ermənilərin Rus siyasətinin qurbanı olmağından xilas eləməyə hazırıq. Yetər ki siz ağlınızı başınıza yığasınız. Əsas vətənlər. İndi mən sizdən soruşuram. Əsas məqam gəlib yoxsa yox? Dünyanın aparıcı dövlətləri, bu dünyanı idarə edənlər açıq şəkildə sənə mesaj verdilər ki, dövlət olaraq Ermənistan işğalçıdır, oradan çıxmalıdır. Çıxmalıdan kifayətlənmir. Həm də dünya tələb edir ki, bax, BBC-nin dili ilə, sən üzr istəməlisən Azərbaycan xalqından. Dostlar, bugün nədə bu şey olmuyor? Niyə bugün var bu şeylər? Sadəcə olaraq ona görə bugün bu şeylər başlayıbdır ki, dünya görür ki, sən xalq olaraq ayrılmısan, artıq sən xalq olaraq təşkilatlanırsan, bu belə getmədə və günlərin bir gündə partlaya bilərsən sən, qalxarsan ayağa, o boruya təhlükə yaranar. Qafqaz elə bir ateşə düşər ki, Gürcistan da qoşdular bu müharibəyə, başqa öyle yoxdur. Müharibə mən deyən qaydada başlayacaqsa, Gürcistan ərazisi də oturub yanacaq. Onda boru var ha, qaz. Bak burada mən oturduğum İngiltərənin BP-si var ha. BP-yə milyardlara ziyan dəyəcək. İngiltərənin büdcəsində milyardlara ziyan dəyəcək. Avropa donacaq, qabaqdan qış gəlir. Məsələ budur dostlar. Budur məsələ. Bizi Allah-u Teala dünyanın elə bir strateji, geosiyasi baxımından elə mühüm bir yerinə göndərib salıbdır ki, biz bunu gətirin bilməyik, bunu qorumalıyıq. Biz bunu qoruya bilməsək, narahat olmuyor. Bizim yerimizdə Quran-ı Kerimdə ayə var. Bizim yerimizdə başqa qövmləri Allah gətirəcək. O ermənidir mi? Deyə bilmərəm. O rusdur mu? Deyə bilmərəm. O ingilisdir mi? Deyə bilmərəm. Amma biz əgər insan olaraq öz yaradılış funksiyamızı dərk edib anlayıb, vaxtında hərəkət eləməsək, Allah bizi Quran-ı Kerimdə ayə belədir. Mən onları başqa qövmlərlə dəyişdirirəm. Onların yerinə başqalarını gətirərəm. Ayə var. Ona görə də dostlar, mən elə dəqiq, mən özüm şəxsən bu fikirdəyəm ki, İngiltərənin bu dərəcədə açıq şəkildə ultimatum verməsi Ermənistana, Amerikanın indiki mövqeyi məhz bu məsələ ilə bağlıdır. Sən oyanırsan, ayılırsan, sabah müharibə başlaya bilər, sən iləməliyə bilər, ayağının altı dəlinə, balası ayaqlan kimi ayaqlayarsan, sən ordunun üstündə 5-10-dən namuslu kişi çıxar, o nəcmədinlə qulağını kəsib qatarlar bir yerə və hücum əmir verərlər. O müharibə artıq nəzərdən çıxmış olar. Ora daxil olar Rusiyada, Türkiyədə, Türk dünyası, Rusiyanın daxilində bütün müsəlman aləmi qalxar ayağa, bu regionu otdub yanar, o boru partlayar. O qaz diyanar, o neft axını diyanar və buradan başlayan hadisələr dünyanı 3-cü dünya müharibəsinə mütləq götürər, buna mı bilsin? İngiltərə bunun fərqindədir. Amerika bunun fərqindədir. Sən necə fərqindəsən mi? Bir Azərbaycanlı kimi. Sən bunun fərqindəsən mi, qardaşım, bacım? Bizi Aşot, bizi Haykanuş gəlib azad eləməyəcək. Bizi onu idarə eləməyəcək. Və bu regionda baş verən hadisələr bilavasitə bizə təsir edəcək. Bu, İngilislər, Fransuzlar, Almana yox.
Ona göre zahmet çekip vaxtında karar vermek lazımdır. Ermeniler, indi dikkatli olun, xahiş edirəm. Mən buradan ermeni xalqını xilas etmək misiyasını dedim, mən öz üzərimə götürmüşəm bu günləri. Xilas deyəndə kömək edəcəm mən ermənilərə. İstəyirəm ermənilər yaxın əyləşsinlər, bizim efir izləsinlər. Və ekranda gördüyünüz bu əxlaqsız adam Fuad Ələskərov, bilirsiniz ki, Azərbaycanda bir baxın, ermənilər məsələsindən, Dağlı Qarabağda mənim xalqımın diqqətini yayındırmaq üçün ölkə daxilində siyasi mübarizənin qızışdan bu qədədir. Bir baxın, erməni işləyirlər. Bunu da axtarsan, ya bu nənəsi, ya babası ermənidir 100%. Çünki erməni olmayan gədə ölkəsində boynuna çıxatmaz. Deməli, dünya sənə şərait yaradır. Dünya sənə işarə verir, mesaj verir ki, başla hücuma. Başla hücuma, mən də gəlib sənin orada haqq işini müdafiə edəcəyəm. BBC-nin bu günləri verdiyi müsahibə dönəm budur. Azərbaycan dövləti bunu eləməyə əvəzini. Fuad Ələskərov kimi namussuz, alçaq, şərəfsiz, rüşvətxor və korrupsiyonerin əliyindən Azərbaycan daxilində güya hakimiyyət şeyi var, dəyişikliyi var. Yani çeviriş olsa neyiniz, kimləsə orada çevirişlə məşğuldurlar. Xalqın diqqətini oraya yönəldirlər. O gün Sərdar Cəlalovun dediyi kimi çox gözəl bir tutub Sərdar bəy bunların fırıldağını. Deyib, bunlar nə oyuna gedir? Bu Qarabağı niyə azad eləmirsən, niyə hücum eləmirsən sualın tək gözə bir cavabı var. İstər Erdoğan bu sualı versə, Hörmətli Erdoğan soruşsa İlhamdan ki, niyə sən hücum eləmirsən, bu cavab veriləcək. İngilis də soruşsa, bu cavab verəcək İlham ki, görmürsən, mən arxadan vurmaq istəyirlər, mən dövləçiriş edirlər, mən nətən müharib edeyim. Bildiniz dostlar, bu dəqiq Azərbaycanın daxilində, ay nə bilim, cəhbərçilər 14-15 yıldır dövləti çevirir. Gecə olur, gecə. Güya ki, parlamentin binasını girməklə dövlət çevirişi olur. Bütün bunlar hamısı İlham Əliyev tərəfindən düşünülmüş bir siyasətdir. Nəyin bahasına olur olsun, ermənilərə dədəsi verir bağı. Dedim mən sizə, afiyyətin zəldən söhbətlərini. Bunun dədəsi satıb torpaqları. Bu boğazdır ermənin qabağında. Onu gələ bilmən, bir adım da gedə bilməz qabağa. Bunu bilin, başa düşün. Ona görə də biz xilas olmalıyıq İlham Əliyev rejimindən, bu adam müharibə eləmək əvəzinə, bu adam torpaq azad eləmək əvəzinə və İngiltərənin, Amerikanın dünyanı bu gün nənəməz, bu gün yaramış indiki məqamda arxasını almaq əvəzinə. Deyəsən, çox danışırız, başı da gördüm.